yenidən sülhün əldə edilməməsi prinsipi həyata qoyulacaq və yenidən hər hansı bir ATƏT-in Minsk qrupu fonunda yeni bir təşkilatın yaradılıb və bu sülhün dondurularaq gələcək 20-30 il bunu. Biz 30 ildən sonra işğaldan azad etmədik. Bunlar da 20-30 ildən sonra yenidən Qarabağa və digər ərazilərimizə işğal faktorlarıyla hərəkət edirlər. Bu qaçılmazdır. Bu qaçılmazdır. Dəfələrlə Cənab Prezidentin çıxışlarına diqqətlə qulaq assa, əldə olunan kəşfiyyat məlumatları onu göstərir ki, düşmən hücum edəcək və bunu Cənab Prezident qısa olaraq bir cümlə ilə, bir sözlə ifadə edir. Revanşa imkan verilməyəcək. Yaxşı, nə qədər müddətdə biz sayıq durmalıyıq? İbrahim Əleyhisselam Allaha buyurur ki, siz mürgüləmirsiniz, yatmırsınız. Deyir, məni mürgü tutsa dünya öz çarxından çıxar. Yaxşı, nə qədər bizim ölkə rəhbəri, nə qədər bizim dövlətimiz sayıq durmalıdır. Bu sayıq durmanın da bir həddi var. Nə qədər biz yorulmalıyıq ermənilərin əlindən. Ona görə də bu müharibələrin olmaması üçün sülh danışıqlarının əsas şərti gələcək müharibə doktrini, Ermənistanın müharibə doktrini, hücum doktrini ləğv etməkdir. Bu da onun konstitusiyasında qoyulan maddələrdir. Bunsuz sülh mümkün deyil. Və ölkəmizin 44 günlük vətən müharibəsindən sonra əldə etdiyi ən böyük diplomatik uğurlardan da biri odur ki, imzalanmış, razılaşmış imzalanmanı mərhələ-mərhələ həyata keçirilməsidir. Aprel döyüşlərində bizi istəməyən informasiya mənbələri, bizim dövlətimizin qəbul etmədiyi şəxslər